Salam. Real TV-də Azərbaycanın görkəmli jurnalisti, şöhrət ordenli Cahangir Məmmədlinin profilidir. Cahangir müəllim, hər vaxtınız xeyir. Çox sağ olun, sizin də hər vaxtınız xeyir. Cahangir müəllim, eee, doğum gününüz təsadüf edən bir həftədə görüşürük. Və maraqlıdır, hər yaş sizin qarşınıza hansı hesabatı vermək tələbini qoyur? Ümumiyyətcə 60-dan sonra deyirlər qocalıq filan dövrü başdır. Amma 60-dan sonra daha çox məsuliyyət dövrü başdır. Elə bil ki, cavan vaxtı nə səbir səhv edirsən, bilmədsən edirsən və sonra düşünərsən ki, mən bunun bu günahı, bu səhvimi ha vaxtsa düzəldəcəm. Amma 60-dan, 65-dən sonra, xüsusilə 70-dən sonra onu düzəltmək ehtimalı çox azalır. Ona görə də mən bu yaşda özümü çox məsuliyyətli adam hesab edirəm. Öz də yaşın o necə deyirlər, yaradıcılığa təsiri deyirlər ki, gocaldıqca adamda o təsir azalır, yaradıcılıq istiqaməti. Amma mən onu hiss etmirəm. Mən elə bil ki, hər il o yaşın üstünə yaş gələndə mən özümü daha məsuliyyətli sevirəm və mənə elə gəlir ki, O məsuliyyətin qarşısında yaradıcılıq sö sözü o məsuliyyətlə eyni səviyyədədir. Bax bu mənada bu günlərdə mənim dostlarım mənə təbrik elədilər. Və dostlarımın tanışlarımın ümumiyyətlə çox təbriklər gəldi mənə. Və o təbriklərin böyük əksəriyyətində mən elə bir jurnalist kimi qəbul eləyirlər. O məni çox sevindirdi. Cəngir bəy, məsuliyyət deyirsiniz və bu gün Azərbaycan jurnalistikasında fəaliyyət göstərən əksər simalar sizin tələbələriniz olub. Hı -hı. Bu məsuliyyəti, yəni bir müəllim olaraq, bax bu gün baxanda onların işlərinə, onların təqdim etdiyi məsullara, fəaliyyətə nə dərəcədə məsuliyyətin öz məqsədinə çatdığını hiss edirsiniz, yoxsa burada bir harda-sə natamamlıq müşahidə olunur hər halda? Var, natamamlıq hissi olunur. Hı -hı. Əlbəttə, Jurnalistika fakültəsi Bakı Dövlət Universitetində xüsusi bir obyektdir, xüsusi bir fakültədir. Oranı heç vaxt bitirmək olmur. Hər dəfə ora gələndə sanki o müəllimlərin qarşısında yenidən imtahan verməyə gəlmisən. Doğrudan da Jurnalistika fakültəsi çox böyük işlər görür, çox böyük. Məsələn, Niyə o jurnalistika fakültəsi universitetin əsas fakültələrindən biri olur? Çünki bu fakültədə Şir Məmməd Hüseynov kimi bir müəllim olub. Hamımızın müəllimimiz, Azərbaycan mühitinin müəllimi, ədəbiyələrin, yazıçıların hamısının müəllimi. O həm də jurnalistika fakültəsində bir təmizlik effekti yaradıb. Nəsir İmanquliyev, Şir Məmməd Hüseynov təmizliyi Bu ikisinin orada qoyduğu o bünövrəni heç kim poza bilməyib. Kim istəsə də poza bilməzdi. Ona görə də bəlkə, eee, nə bilim, hər yerdə hardasa müəllim tələbədən nəsə uma bilər, nəsə, elə, amma bizim fakültədə o heç vaxt olmayıb. Belə böyütmüşük bu tələbələri. Amma bayaq dediniz kimi, bu fenomenal jurnalistlər içində həm də zəifləri var. O zəiflər əvvəllər daha güclü idi, jurnalistlər. Son vaxtlar zəifləmə nədən əmələ gəldi? Çox maraqlı bir yerə gəlmişdən sualdır, özünüz bu sualı ə, vermiş olursunuz. Hə, nədən qaynaxlanır o ə, məsələ? Çünki vaxtilə o Sovet dövründə jurnalistiyə yalnız jurnalistika həvəsi olan, istedadı olan, yazı istedadı olan adamlar seçilirdilər jurnalistika fakültəsinin özündə seçilirdi. Sonra uzun müddət yeni qəbul formatından sonra bu məsələ ortadan götürüldü. O zəiflərlə necə mübarizə aparırsınız? Bax siz özünüz müəllim olaraq, onları tutaq ki, öyrətmək də çətindir, müəyyən qədər. Amma hər halda yəqin ki, sizin bir metodunuz var. O zəiflər güclü ola bilərmi sonradan, yoxsa necə? O istedadı olmayan adamı həqiqətən sonra onu e, Keçəkar jurnalist eləmək çətindir. Əlbəttə, bir var peşə, bir var sənət. Jurnalistika peşədir. Məsələn, tutaq ki, e, filologiya fakültəsində e, valideyn gəlib müəllimlərə deməz ki, mənim oğlum şair elə, mənim oğlum yazıçı elə. Amma bizim fakültədə o çünki ora sənətdir, onu Allah vergisidir. Şair olmaq, yazıçı olmaq. Amma bizim fakültədə gələrdə bilərlər ki, mənim oğlumu jurnalist elə. Ona görə ki, bu peşədir. Peşəni öyrənmək olur. Bütün bunlarla belə, məsələn, yenə də 100 nəfərlik tələbə qəbuli çərçivəsində etinasızlar var. Və etiraf eləyək ki, müəllimlər özləri də o türk türkələrin dilinə desək, ciddi çaba göstərməlidirlər. Son vaxtlar ən çox gündəmə gələn mövzulardan biri Azərbaycan mediasında gedən islahatlardır və bu yaxınlarda da kütləvi informasiya vasitələrinə dəstək fondunun bazasında ə, prezident media, medianın mikşraf agentliyini yaratdı. Cəyinəm nə baş verir əslində medianızda? Yəni bu müəyyən neqativ hallar ortaya çıxdı. Ümumiyyətlə, ə, nə ilə bağlıdır bütün bunlar? Yəni hər də biz səfəy yol vermişdik. Prezidentin Azərbaycan jurnalistikasına diqqəti həmişə hiss olunub və indi daha çox diqqət bastır. E, niyə? Çünki yenə deyirəm, jurnalistika ictimaiyyət yaradan bir institutdur. Ona görə jurnalistika həmişə diqqət mərkəzində olmalıdır. Prezident bunu ona görə diqqət mərkəzində saxlayır. Və məlum oldu ki, kütləvi informasiya vaxtları informasiya vasitələrinə dəstək fondu elə fəal bir fond deyil, fəal bir qurum deyil. Prezident yanındadır, amma bütövlükdə yalnız müsabiqə yazıları ilə məşğul idi. Bəzən qonaqlıqlar verməklə, yəni tutaq ki, mətbuat günündə ya təqdimat, mərasimlər təqdimat mərasimləri olurdu əsər, belə şeylər olurdu. Amma indi məlum ol, prezident buna çox diqqətlə yanaşdı və medyaya, medianın inkişafına, medianın inkişafı agentliyi yarandı. Agentliklə F fond tamamilə başqa şeydir. D elə agentliyin təhcə agentlik sözü bəs elədir ki, bunun gələcəyini biz görək. Bu yaxınlarda demə həmin agentliyin direktoru çıxış elədi. Bəli. Mən ona diqqətlə qulaq asdım. Çox maraqlı açıqlamalar elədi və çox böyük gözləntiləri bizim üçün dedi. Mənim üçün orada ən böyük gözlənti söz azadlığına daha çox diqqət eləmək lazım olduğu oldu. oldu və məmur jurnalist müsahibətləri yeni baxışdan yeni platformadan baxılacaq ona qanun bir halda ki prezidentin xüsusi tapşırığıdır ki bu identlik çif haqqında qanunu genişləndirmə yeniləşdirməlidir bu çox ciddi söhbətdir orada yeni qanunda belə şeylər öz əksini tapacaq yəni qanunda ciddi dəyişikliklər olunmalıdır məmur jurnalist müsahibətləri E, qanunu ha halda tənzimlənməlidir. E, heç bir jurnalist məmurdan asıl olmamalıdır və məmur da o, jurnalisti qəbul edəndə bilməlidir ki, o ictimai rəyə söyçənəm. Bunun sözünü ictimaiyyətə çatdıran bir adamla söhbət eləyir. Ona görə də o çaxta danışmamalıdır və səhrə bütün bunlar hamısı qanunda öz əksini tapacaq. Və bir də e, əgər e, kütləvi informasiya vasitələrini dəstək fondu ƏFP paylaşmağının tutar ki, müsahibələrlə məşğul idisə, bizim indiki agentlik daha çox jurnalistlərin peşə ixtisasının, peşəkarlığının artması üzərində işləyəcək. Onların xüsusi layihələri var, mən bunları bilirəm. O layihələr əsasında iş gedəcək, jurnalistika fakültəsini bitirmiş və bitirməmiş adamlar da çoxmən jurnalist tanıyıram ki, öz elə tanrının verdiyi istedadla başqa yerdən də gəlib jurnalist işləyir, amma o qanunu bilmədiyi var, peşəkarlığın bəzi nöqtələrini bilmədi nöqtələr var vəsairə. Buna görə mən hiss eləmişəm ki, agentliyin başlayacağı peşəkarlıq söhbətləri, peşəkarlıq təlimləri çox böyük bizə səmərə verəcək. Çingilmə, jurnalist olmaq üçün mütləq şəkildə jurnalistika ixtisasını bitirmək lazımdır, yoxsa burada o istedad, Allah vergisi məsələsi var. Əsasən. Təhsil mütləq lazımdır. Bəlkə mütləq sözünü mən artıq dedim. Təhsil lazımdır. Niyə? Çünki jurnalistika fakültəsində eləcə elə, ki, elə tə, ə, necə deyələ, fənlər var ki, onları keçən jurnalist sonra ə, ke şəkar jurnalistə vur. Məsələn deyək ki, kimin kütləvi farmaseva vasitələrin hüququ tənzimlənməsi. E, ya nəzəriylə e, praktikanın birləşməsi. Jurnalistikanı və ümumiyyətlə bütün elmlərdə, bütün sahələrdə nəzəriyyəni bilmədən e, praktikaya birbaşa gəlmək çox çətindir. Ona görə bizdə nəzəriyyə, bizim günahımız nədir? Biz nəzəriyyəyə daha çox fikir veririk. Əlbəttə jurnalistika fakültəsini qurtarmaq çox yaxşı şeydir, amma Sizin dediyiniz kimi bir tanrı vergisi də var. Tanrı vergisi ilə gələn jurnalistlər var. Mən ölkədə elə jurnalistlər tanıyıram ki, jurnalistika fakültəsini bitirməyiblər. Amma, Amma həqiqi istedad var əlbəttə istedad ki. İstedad var. Amma bütövlükdə baxın. O qanunu bilməyən jurnalistlər var. Keçmir kütləvin farmase vaxtları, nə qanuna, o qədər də bələd deyil. O dəyərlə narahatçılıq yaradır öz yazılarında və s. Biz indi dibmədiyimizə baxmayın. Biz tam mənası ilə yeni qanun qəbul olunsun, inşallah. Ondan sonra jurnalistin özünün də səfrləri, səfrləri ona çox baha başa gələcək. Yaxşı mənada bax. Yəni o cəmiyyətin xeyrinə ona baha başa gələcək. Ona görə də əgər jurnalist deyirsə ki, öz öz yazılarında falan yerdə qanuna əməl olunmadı, falan yerdə qanuna əməl əməl olunmadı onda gərək bu özü də qanuna əməl eləsin. Bax bu mənada fakültəni qutarmaq əlbəttə yaxşı olar. Mən yenə deyirəm agentliyin e, medianın inkişafı agentliyi yəqin ki təlimlərdə buna jurnalistikanı bitirməmiş adamlara da bu cür fənləri keçəcək. Cəngiməvə bir məsələ də maraqlıdır. Qəzet jurnalistikası belə təbii ki müşahidə olunur son mənzərədən. Azərbaycanda yox səviyyəsindədir. Yəni jurnalistika var, amma qəzetlərin satışı məsələsi o qədər aşağıdır ki, yazılan yazılar elə birinkə o qəzetdə də qalır. Yəni mən demirəm ki, indi onların sayt versiyası var filan. Yəni qəzetlərə bir sosial tələbat yoxdur. Bunun günahı nədir? Doğrudur, elə qərbə o mənada qərbə söykənmək çox yaxşı olardı. Söhbət daha çox peşəkarlıqdan gedir. Amma bir faktı də deyim sizə. 5 il bundan qabaq Washington Post qəzeti Trans Milli qəzetdi də, bütün dünyaya yayılan qəzetdi. O qəzet elan verdi ki, 1 ildən sonra biz tamamilə elektron varianta keçəcəyik. Amma 5 il keçib, o qəzet elektron varianta keçə bilmir. Çünki elektron variantda o qəzetin e, reklam gəlirləri çox az olur. Az, az olduğunu bildilər. Yəni e, Washington Post qəzetinin ildə 12-14 milyard dollara qədər Onun reklam gəlirləri var. Ondan imtina eləyə bilmədilər. Amma o reklam gəliri niyə var orada? Çünki orada bir peşəkarlıq var. Məsələn deyirlər ki, Washington Post qəzeti heç vaxt yalan danışmıb. Rusiyada Sovet dövründə bir arqumenti faktı vardı. Əli. Belə bir söz vardı ki, arqumenti faktı heç vaxt yalan danışmıb. Arqumenti faktı da e, şəkildə olmazdı. Yalnız informasiya idi. Amma o qəzetin son e, 80-ci illərin ortalarında 36 milyon nüsha tirajı vardı. Halbuki o dövrdə Amerikanın bütün qəzetlərinin ümumi tirajı 65 milyon Usred. Bax, belə bir peşəkarlıq lazımdır. Məsələn, e, Kamtamolskaya Pravda dünya praktikasına baxmaq lazımdır. E, Kamtamolskaya Pravda onlar bir böyük maraqlı bir yazıya e, həsr olmuş təhlili yazı verirlər. Ortada kəsirlər deyirlər, ardına baxın saytımızda. Bax, belə üsullar var. E, biz bunlara baxmalıyıq. Qəzetlər öləcəkmi? Mən buna inanmıram. Çünki ilk kağız qoxusunu insan heç vaxt unutmayacaq. Necə ki deyirlər kitab öləcək, kitab ölmədi. İndi kitab yenidən dirilir. Bütün dünyada kitab dirilməkdədir. Jurnal dirilməkdədir. Bizim də özümüzdə bir neçə peşəkarlıqla buraxılmış, buraxılmaqda olan qəzetlərimiz var. O qəzetlər bir az da peşəkarlığın artarsa və ümumiyyətlə oxucuya lazım olmayan qəzetləri, o peşəkar qəzetlər sıradan çıxartsa Az miqdarda qəzet qalsa ki, ancaq peşəkarlıq, yüksək peşəkarlıqla çıxır, onda qəzetlərin ortadan qalxma qalxacağı e, nə kimsə ümid elisə ona ümid eləməy olmaz. Ümumiyyətlə jurnalist sifarişlə yazı yazır. Məsələn, sizin özünüz də jurnalistika ilə məşğulsunuz, təbi. Sifarişlə yazı yazmısınızmı? Və yazmısınızsa adətən hansı e, mövzulara həvət eliyib? Həqiqətən mən sifarişlə yazı yazmamışam. Hı -hı. Çünki mən yəqin ki mən bir redaksiyada işləyirdim falan, bəlkə də yazardım, yalan deyenmərəm. Amma orada olmadığıma görə heç kim mənə o sifarişi də verməyib. Aha. Amma o cür jurnalistlər var. Hətta kiminsə əvəzinə məmurlardan kiminsə əvəzinə. Mən qəzet tanıyıram ki, gündə bir məmurun orada yazısı çıxır. Mən o yazılara baxıram, onun üslubuna baxıram, stilistikasına baxıram, leksikasına baxıram. <coughs> Görürəm ki, o icra başçısının E, demə leksika sözdür. Onun əsl mənası deyil. Bunu jurnal yazıb o nəfər. Kimsə yazıb, hə. Ha. Belə şey var. Bu e, çox pis şeydir. Ondansa elə o adamdan bir müsahibə almaq ondan yaxşıdır. Çünki müsahibədə o, yəni müsahibədə hər şey aydın olur. Birincisi, İkincisi, ikinci də müsahibədə nə gözəl suallar verəsən, e, ürəyin istəyən suallar verəsən, yaxşı heylə yaz yazmaq istəyirsən də, müsahibənin e, özə bu. E, 14-də öhdəlik. Amma ümumiyyətlə belə yazı olmamalıdır. İnformasiyanı satma olmasın. Jurnalistin bir vicdanı var. Dəqiq, qərəzsiz, vicdanlı, balanslı və s. Bu prinsiplərlə işləməlidir. O prinsiplərlə işləməyən jurnalist ictimai rəydə özünü tapmayacaq. Cəngəliməmm, təşəkkür edirik belə dəyərli fikirləri bizimlə tamaşaçılarımızla bölüşdüyünüz üçün. Minnətdarıq bizə. Sağ olun. Elə sizdin də Mən elə bu günləri yada salmağımıza görə sizə təşəkkür edirəm. Mənim doğma televiziyamdır Real Televiziya. Çünki orada mənim doğma tələbələrim işdir. Təşəkkür edirik bir daha. Sağ olun. Real TV-də Azərbaycanın görkəmli jurnalisti, Şöhrət ordenli Cəhangir Məmmədlinin profili idi. Salamat qalın.